ölkəmizə Bakı 2015 ilk Avropa oyunlarıyla bağlı xarici qonaqların axını başlayıb. Azərbaycanın xarici ölkələrdə imicinin formalaşdırılması baxımından turistlərlə davranış qaydaları böyük önəm kəsb edir. Oyunlar müddətində ölkəmizə dünyanın hər bir yerindən təşrif buyuracaq qonaqlarla söhbətlər və təbliğatlara xüsusi diqqət göstərmək lazımdır. Azərbaycan ictimaiyyəti birlik göstərərək vətənimizi yüksək səviyyədə təbliğ və təmsil etməlidir. Bakı 2015 Avropa Oyunları Əməliyyat Komitəsinin təlimi özlə mütəxəssisi Sevinç Ələkbərzadə Səs TV-yə açıqlamasında qeyd edib ki, Azərbaycan multikultural ölkə olaraq bütün dünyaya nümunədir. Onun sözlərinə görə ictimaiyyətimiz dünyaya bu və digər xüsusiyyətlərimizi nümayiş etdirməlidir. İlk öncə əlbəttə ki, xarici qonaqlardır. Orada heç vaxt jargonlardan istifadə etməmək məsləhət görülür. Jestlərdən düzgün istifadə olunması məsləhətdir. Çünki müxtəlif jestlər 50 ölkə, 50 mədəniyyət deməkdir. Hər bir ölkənin nümayəndəsinin müxtəlif qavrama qabiliyyəti var, müxtəlif mədəniyyəti var ki, o bu ölkədə yaxşı sayılırsa, digər ölkədə bu jest tam başqa, bəlkə də təhqir vəziyyətində sayıla bilər. Onun üçün də ən azından bizim gənclər biraz dünya görüşləri hər zaman inkişaf etməlidir və xaricilərə hər zaman dəyərlərimizi aşılamalıyıq. Bakı şəhərimizə müxtəlif fiziki qüsurlu insanlar da təşrif buyuracaqlar. O insanları gördükdə onların fiziki qüsurlarına deyil, onların məhz şəxsiyyətinə olaraq bir diqqət yetirməyimiz. Azərbaycanın qonaqpərvərliyini, gəncliyimizin inkişafını, ümumiyyətlə idman sahəsində olan yüksək inkişafımızı biz xarici turistlərə çatdıra bilək və düşünürəm ki, bizim ümumiyyətlə bu zaman Avropa oyunları ərəfəsində daha da çox auramız pozitiv olmalıdır. Gülən simamızla, onları başa düşmək qabiliyyətimizlə xarici ölkələrin vətəndaşlarının diqqətini daha çox özümüzə cəlb edə bilərik. Düşünürəm ki, biz elə hərəkət etməliyik ki, onlar buradan müsbət fikirlərlə ayrılsın. Gələn qonaqlara son dərəcə pozitivliyimizi, güləriz simamızı və etik qaydalara son dərəcə istiqanlı bir şəkildə davranmalıyıq. Qonaqlara istiqanlı olmalıyıq və son dərəcə öz Azərbaycanın milli mənə dəyərlərimizi aşılamalı, son dərəcə pozitiv və güləriz olmalıyıq. Hətta bu, bizə böyük bir şansdır ki, bizim əzəli problemimiz olan Dağlıq Qarabağ problemimizi göstərək, bildirək, onları xatırladaq. Bu bizim əlimizə böyük bir şansdır. Biz öz mədəniyyətimizi, zəngin irsimizi, tariximizi, ən əsası isə yaralı yerimiz olan Qarabağ haqqında, Xocalı haqqında onlara məlumat verməliyik ki, bu məlumat daha da genişlənsin. Və biz ən əsası etik qaydalara kifayət qədər riayət etməliyik ki, onların bizimlə bağlı pozitiv düşüncələri yaransın və getdiyi ölkədə, öz ölkəsində bizim vətənimizin mədəniyyətini, tarixini tərənnüm etsin. Yəni, təbii ki, bizə qonaq gəlir və biz öz qonaqlarımıza necə ki, öz ailəmizdə gördüyümüz kimi qonaqpərvərliyimizi tərənnüm etməliyik və hər birində pozitiv düşüncə aşındırmalıyıq. Turistlərlə davranış qaydalarına xüsusi diqqət yetirməli, onlar bir şey soruşanda diqqətlə onlara cavab verməli, işarələrlə göstərməməli, onlara aydın olan dildə cavab verməli ki, onlar başa düşsünlər, onların görüşünə fikir verməməli, onlara da özümüzün kimi baxmalıyıq, barmaqla göstərməməli, əhliyyətləri ilə göstərməməli. Xatırladaq ki, Bakı 2015 ilk Avropa oyunları iyunun 12-sindən 28-nə dək Bakıda və Mingəçevirdə keçiriləcək. Elgün Vidadoğlu, Samir Paşayev, Səs TV.